Realdasız. Avropa Birliği'nin imamilikte bütün Avropa'nın yine de gündem maddesi son iki ayda olduğu kimi bugün de Büyük Britanya ve Brexit'ti. Dün akşamdan başlayan danışıklar bugün Brüsel'de devam edir. Aslında gelen məlumatlar arasında böyle bir fikir var ki, dün akşamki danışıklarda nəzərə çarpacak bir irəlləyiş elde edilmese de, ama artık bugün bu danışıklarda irəlləyiş var. Avropa İttifaqının danışıklar üzrə müşaviri Michel Barnier'in fikrincə onlar artık bugün son bir nəticəyə gələcəklər Böyük Britaniyanın baş naziri Boris Johnson ilə və bu razılaşmadan o çox ümitlidir. Əslində Avropa Birliği liderlərinin və Avropa Birliği diplomatlarının fikrincə problem Brüsseldə deyil, Londondadır. Çünki onlar düşünürlər ki, bu vaxta qədər Londona təklif olunan bütün təkliflər orada anlaşılmazlığa yol açıb və Boris Johnson heç bir şeylə razılaşmayıb. Bütün hallarda Böyük Britaniyanın baş nazirinin fikrincə bütün hallarda əslində Brexit baş verəcək 31-də Böyük Britaniya Avropa Birliyini tərk edəcək. Ancaq Barnier'in fikrincə 3 yol var. Ya sövdələşmə olacaq, ya ingilislər razılaşmadan ayrılacaqlar, ya da gecikmə baş verməlidir. Bütün bu üçü də baş versə, onlar bu üç variantın hər üçündən ən optimalını seçmək istəyirlər. Ona görə də dünən axşamdan əslində danışıqlar üçün yenidən Avropa Birliyi liderləri ilə masaya oturulub və gələn xəbərlər arasında o da var ki, sabah Brüsseldə Avropa Şurasının sammiti başlayacaq. Məlumata görə sammitin əsas gündəm maddəsi yenə də Böyük Britaniya və Brexit olacaq və sammitdə ümid eləyirlər ki, sonunda razılaşma əldə olunacaq və təklif olunan ən optimal variantla Böyük Britaniyanın baş naziri Boris Johnson razılaşacaq və razılaşma ilə Avropa Birliyindən ayrılacaq. Və biz də Avropa Real TV-nin Avropa Bürosu olaraq bütün baş verən hadisələri, siyasi mənzərəni, Brexit-lə bağlı baş verəcək hadisələri və sabahki sammiti buradan izləməyə və sizə ən real xəbərləri çatdırmağa devam edəcəyik. Odur ki, realda qalın, dünyada baş verən bütün hadisələrin xəbərini bizdən alın.